Siyasi partiyalar haqqında yeni qanuna görə bütün siyasi partiyalar iyulun 12-sinədək yenidən dövlət qeydiyyatından keçmək üçün Ədliyyə Nazirliyinə müraciət etməlidir. Yenidən qeydiyyat üçün siyasi partiyaların 5000 nəfər üzvü tələb olunur. Yerli medianın məlumatına görə siyasi partiyaların əksəriyyəti yeni qeydiyyat üçün müraciət etməyib. Bəs sizin rəhbərlik etdiyiniz partiya necə? Yenidən qeydiyyat üçün müraciət edib? Yeni siyasi partiyalarındakı qanun antidemokratik xeyli müddəalar özündə ehtiva eləyir və bundan sonra demokratik qüvvələrin, müxalifətin əsas prioritet təşkil edən fəaliyyət istiqamətlərindən biri bu qanunun dəyişdirilməsinə nail olmaqdır. Xüsusən iki məsələni mən üzərində dayanmaq istəyirəm. Dövlət qeydiyyatından keçməyən partiyaların fəaliyyətinə qadağa qoyulması və buna görə məsuliyyət müəyyən edilməsi. İkincisi isə həddindən artıq qeyri-adekvat bir şəkildə icra hakimiyyəti orqanlarının siyasi partiyalar üzərində nəzarətini özündə əks etdirən müddəaların olması və yeni partiyaların yaranması üçün olduqca çətin şərtlərin qoyulması. Digər başqa antidemokratik müddəalar da burada var. Amma bir halda ki, qanun artıq qəbul edildi və demək, hal-hazırda qüvvədədir. Ona görə də bizim partiyada son qurultayında, keçən ilin sonunda keçirilən qurultayda bu qanundan müvafiq olaraq fəaliyyətin davam elətdirmək barədə qərar qəbul elədi. İşçi qrup yaratdıq 50 nəfərdən ibarət və bir neçə gün əvvəl işçi qrup mənə məlumat verdi ki, artıq 5700 6000 civarında üzv siyasi hazırdır. Elə bugün yəqin ki, son tamamlama işləri gedir. Sənədlərin Ədliyyə Nazirliyinə təqdim olunması üçün böyük ehtimalla sabah ya bir gün sənədlər Ədliyyə Nazirliyinə təqdim ediləcək. Məndə olan məlumata görə bugün artıq bir neçə partiya, indiyə qədər bir real partiyası məlum idi. Bir neçə partiya da bugün Milli İstiqlal Partiyası, mənlə onlarla birlikdə bir 3 ya 4 nəfərlik partiya ilə bir qısa qeyri-rəsmi müşavirədən gəlirəm bu məsələ ilə əlaqədar. Bir neçə partiya bugün artıq o cümlədən AMEP daxil olmaqla sənədləri təqdim ediblər. Pənah bəy, 2022-ci ilin yekunlarına görə Ədliyyə Nazirliyində 59 siyasi partiya dövlət qeydiyyatından keçib. Bu partiyaların bir neçəsi parlamentdə təmsil olunur. Dövlət qeydiyyatından keçə bilməsə, həmin siyasi partiyaların taliyyəyi necə olacaq? Partiyalar ləğv olunur, dayandırılır onlar. Hələ bu qeyd olunmasa, bir ayda hələ vaxt var qüsurların və s. düzəldilməsi üçün. Və 58-ci maddəsinə görə Konstitusiyanın bilirsiniz ki, insanların birləşmə hüququ, o cümlədən siyasi partiyalar haqqında, siyasi partiyalarda birləşmə hüququ təsbit olunubdur. Bizim yeri gəlmişkən təkliflərimizdən biri odur ki, Konstitusiyada siyasi partiyalar haqqındakı müddə ayrıca bir maddə şəklində təsbit olunsun və bu demokratik prosesin əsas ünsürü kimi qeyd alınsın. Amma bu demək deyil ki, siyasi fəaliyyətlə yalnız siyasi partiyalar formasında məşğul olmaq olar. Mənə elə gəlir ki, fiziki şəxslər də olaraq və yaxud müxtəlif qeyri-formal ictimai-siyasi xarakterli demək, müəyyən birliklər vasitəsilə də siyasi fəaliyyətlə məşğul olmaq mümkündür. Əksinə, hər bir qanunun müsbət və mənfi tərəfləri olur. Mən bunun mənfi tərəfləri haqqında danışdım, prinsipial strateji xarakterli. Amma eyni zamanda bu qanun imkan verdi ki, bir sıra partiyalar kütlələrin içərisinə geçsin, yerlərə insin və müəyyən qədər də bir necə deyərlər, səbərbər olub bir qədər fəallaşsınlar. Eləcə də mənim fikrimcə bu partiyaların bu şəkildə artıq ləğvindən sonra bir çoxunun qeyri-formal, o cümlənin ictimai-siyasi xarakterli qeyri-formal hərəkətlər yüzlənəcək. Bu mütləq nəzərə alınmalıdır, yeri gəlmişən siyasi partiyalar da bunu nəzərə almalıdır. Yeni qanun siyasi mübarizəni necə stimullaşdıracaq? Əgər ölkədə proporsional seçki sistemi bərpa olunarsa, dövlət qeydiyyatından keçə bilməyən siyasi partiyalar seçki mübarizəsinə necə qoşulacaq? Məncə, yeni qanun siyasi fəaliyyəti prinsipcə stimullaşdırmır, əksinə məhdudlaşdırır. O ki, qaldı bu qeydə alınmayan partiyalarda olan şəxslərin, indi hələlik seçki məcəlləsi, konstitusiyada biz dəyişiklik gözləyirik, yeri gəlmişkən xeyli müddətdir bu barədə danışıqlar gedir. Böyük ehtimalla bu il referendum və konstitusiyada dəyişiklik gözlənilir. O cümlədə majoritar və seçki sistemi ilə yanaşı, proporsional seçki sistemində. Ehtimal böyük ki, qarışıq bir sistem tətbiq olunacaq. Ondan sonra yeni seçki məcəlləsi işlənib hazırlanmalıdır. Bunlar yeni seçki, bu barədə yeni seçki məcəlləsi qəbul olunduqdan sonra danışmaq daha doğru olacaq. Amma bir daha təkrar edirəm, majoritar qalacaq. İkinci tərəfdən isə mənim hal-hazırda, yəni hələ ki, tezdir, amma hesab edirəm ki, istər partiyalar arasında, siyasi partiyalar arasında, xüsusən müxalifətdə olan siyasi partiyalar arasında, o cümlədən ictimai sektorda olan və yaxud müstəqil siyasi fəaliyyət göstərən şəxslər və partiyalar arasında müəyyən anlaşmalar olmalıdır, danışıqlar gedilməlidir, sazişlər olmalıdır və böyük, demək, qeyri-iqtidar bir seçki blokunun formalaşdırılması daha doğru olar mənim fikrimcə. Bunu hələlik ümumi şəkildə mən
demək, ifadə edirəm. Bu formada və yaxud ayrı-ayrı yerlərdə nüfuzlu şəxslərin, fəalların, blogerlərin, jurnalistlərin o cümlədən seçkilərdə müstəqil şəkildə iştirakı da istisna olmur. Təkrar edirəm, gözləmək lazımdır ki, seçki məcəlləsi hansı formada olacaq. Yeni qanuna görə dövlət qeydiyyatı olmayan siyasi partiyalar fəaliyyət göstərə bilməyəcək. Siz ölkədə dövlət qeydiyyatından keçən siyasi partiyalardan fərqli siyasi iradəyə malik insanlar seçki prosesində necə iştirak edə bilər? Buna toxundum əslində mən yuxarıda, bu məsələyə toxundum. Siyasi partiyaların seçki siyahlarında yalnız partiya üzvləri olmur əvvəla. Yəni partiya üzvləri olan, yəni partiyaların siyasi iştirak etmə imkanları qalır. Məsələn, bu yaxınlarda biz Türkiyədəki seçkilərdə bunu müşahidə elədik. İkincisi isə müstəqil şəkildə də yeni seçki qanununda ola bilsin ki, hətta ayrı-ayrı şəxslərin seçki blokları müddəası əksini tapsın və yaxud başqa bir mexanizmlər olsun və yaxud konkret olaraq müstəqil fiziki şəxs olaraq da, vətəndaş olaraq da seçkilərə aktiv şəkildə qatılıb namizədliyi irəli sürmək mümkündür. Amma Azərbaycandakı vəziyyət məncə tələb edir ki, demək, qüvvələr birləşdirilsin və bu birləşmənin də ən əsas əlverişli formalarından biri siyasi partiyalardır.